Ça pas que c'est Bayram bizim xatirimizdə çox gözəl insan kimi qaldı. Bayram kiçiklə kiçikdi, böyüklə böyüdü. Bayramı bütün bu kəndlər, rayonlar hamısı xətrini istəyirdi. Dünən mən onu ən axırıncı dəfə görənlərin biri də məndim. Qalxdıq üçüncü mərtəbə buraxmırdılar yanına, çox xahiş minnətlə. Həkimdən xahiş elədim, girdim. Çox onu mən pis vəziyyətdə gördüm. Demək olar, hoş özündə deyildi. Qan içində idi bütün üstü, başı, bədəni zadı əzilmişdi. Ancaq qismət belə gətirdi ki, bir saat, saat yarımdan sonra keçindi. Allah rəhmət olsun, Allah obursu dünyasını. Amin. Sən istəmə əd-duâ və qara'al surətil mübarəkətil Fatiha. Bayram da yəni yaxşı insan idi. Hamının xatirəsini yaxşı qalıb. Yəqin ki elə bizə gələn nəsildən meyxana deyənlər də bayram haqqında danışdı. Elə tanıdılar bayramı. Yaxşı nəslin ustadlardan idi. Meyxana çətin vaxtlarında meyxana deyən adam olub. Ustadımız idi. Allah ona qəni qəni versin. Bayramı unutmaq olmaz. Ondan bizə çox şirin xatirələr qalır. Allah rəhmət eləsin. Bayram Kürdəxanlı gözəl şair idi. Rəhmətə gedib. 11 gözəl qafiyası vardı. Yəni, neçə il bundan qabaq oldu demişdi, 82-ci ildə Torat kəndində demişdi, göndərirlər şairə rəhmət öləndən sonra, insana nöş verirlər qiymət öləndən sonra. Yəni, elə belə o dediyi qafiyə indi yadımıza düşdü, elə yerinə də düşdü, bu özü də dünyasında yaşayıb, Allah rəhmət eləsin. Bayram qeyri-adi bir istedad idi, qeyri-adi bir sənətkar idi. Bayram Ağasəm Şıldaqdan, Nizami Rəmzidən əhirlənmiş, savadlı, özünə hörmət edən, çox çətindir mənə. 30-35 il bayramdan dostluq, qardaşlıq eləmişim.